sandığı düzeltmek için evvelce birinci xüsusi ölçülerde taxtalar kesirik. Bakır indi hansı boyda sandık düzeltilirse o boyun öz ölçüsüne taxtalar kesirik. Evvel biz sağanaq deyirik, sandığın dört tarafını düzeltmek için o sağanaq. O taxtaları kesip birinci kelle hissesini düzeltirik, iki kelleni düzeltirik. Sonra o kellelere sağanaq dediğimiz iki tarafı birleştiririk. Ve ondan sonra alt üst deyirik, sandığın alt ve üst hissesini birleştirir. Alt hisse düz olur, üst hisse maili olur, qöpsvari olur. Sonra sandığın ağız ayak deyirik, ağzını kesirik, ona nermede vururuk, ağzını kesirik. O petle de deyirlər ona, nermede deyirik. Nermede vururuk, ağzını kesirik ve ona sandığa ayak dikirik. Ve bundan sonraki mərhələ sandıqda dəmir lövhə çəkməkdir. Lis dəmir, lis dəmir deyirik, lis dəmirlə sandığı örtməkdir. Örtmək için, sandığı listemini örtmək için kiçik 20 mm'de mismardan istifadə olunur. Həmçinin onu eyni zamanda örtdükcə də sandığın cəftəsi də vurulur ona. Dəmirin altına keçirir ki, o cəftənin birləşən hissəsi görsənmir. Və bundan sonra rəngləmə mərhələsinə keçirik. Rəngləmə mərhələsində əvvəlcə birinci yeri vururuq, yer deyirik ona, birinci qat rəng deyirik ona. Yer vurulur, saya yer vurulur. Ya göylə qırmızı rəng, ya göy sarı qırmızı rəng və yaxud da göy sarı qırmızı ağrı rəng. Bunlardan istifadə olunub, əvvəlcə birinci sandığın birinci hissəsini vururuq. O quruyandan sonra başlayırıq artıq ona naxışlar əlavə eləməyə. Naxışlardan, əsasən də burada naxışlar o trafret deyirik, trafretdən ileri də istifadə olunmur. Trafret birinci mərhələdə bir neçə yerdə istifadə olunur və səlam. Ondan sonra tamamilə əl işidir. Xətlər də əl işidir, güllər də əl işidir, bütün rənglər də əl işidir, hamısı yarpaqlar, zatlar nə çəkirsə, bəzən oğlanqı çəkir, bəzən çəkmirik. Hamısı əl işidir olar. Bu rəng mərhələsi qurtarandan sonra sandığı götürmək üçün, yəqin ki, əldə götürmək üçün ona qulp qoyuruq. Böyür tərəflərdən iki dənə qulp qoyulur, ona altılıq tel deyirik. Həm də ona karkas teli deyirik, karkas telindən düzəldirik, özümüz düzəldirik, qulpu da özümüz düzəldirik. Bunu qulpu da qoyandan sonra qalır ancaq bunun sandığın içini qaydaya salmaq. Sandığın içində qaydaya salmaq üçün divar kağızlarını istifadə edirik. Divar kağızlarından onu yapışdırandan sonra divar kağızlarını bu sandıq hazır olur. Əziz izləyicilər, siz də yaradıcılığı evdə öyrənin.